Salam hörmətli tamaşaçılarımız, sərbəst müzakirə verilişində yenidən sizləri salamlayırıq. Müəyyən bir müddətdən sonra, bir yay fasiləsindən sonra yenidən efirlərə qayıtdı verilişimiz və bundan sonra həftə içi, yəni hər həftənin bazar günü biz müxtəlif qonaqlarla, siyasi fiqurlarla sizlərin görüşünə gələcəyik. Bugün yenə bir qonağımız var, bu Lilo Gürcüstan naminə partiyasının Marniyoli və Qardabani rayonları üzrə majoritar namizədi Murad Muradovdur. Murad bəy, salamlayırıq sizi, xoş gəlibsiniz. Salam Azər bəy, xoş gördük hər birinizi, sizi və tamaşaçılarınızı salamlayıram. Təşəkkür edirik. Hər birimizə, tamaşaçılarımıza da bizə də məlumdur ki, ölkəmizdə bir ay yarımdan sonra belə deyək, önəmli bir seçkilər başlayacaq, parlament seçkilərdir. Oktyabrın 31-də və hal-hazırda artıq seçki təbliğat və təşviqat kampaniyası başlayıb və siz də məhz bir partiyanın yeni təsis olunmuş partiyanın majoritar namizədi kimi artıq təbliğat, təşviqatda demək olar ki, davam etdirirsiniz işinizi. Ümumiyyətlə, ilk öncə istəyirəm sizi qısaca tanıyaq və daha sonra sizin partiyanızı tanıyaq. Partiyanız nə zaman yarandı və partiyanın əsas məqsədləri nədir? Bir daha salamlayıram sizi və tamaşaçıları, eləcə də Marniyoli və Qardabani dairəsindən olan bizi izləyən insanları və seçiciləri. İlk öncə özüm barəsində məlumat verim. Murad Muradov Marniyoli rayonunda doğulub böyülmüşəm. Marniyoli rayonunun Təzəkənd kəndində, Görarxı elində. Məktəbi də elə bu kənddə oxumuşam, orada bitirmişəm. Tbilisi Dövlət Universitetinin Sosial və Siyasi Elmlər Fakültəsinin siyasət bölümündə təhsil almışam, oranı bitirmişəm. Ondan əlavə iş təcrübəm əsasən qeyri-hökumət təşkilatlarında olubdur. Müəyyən təşkilatlarda təşkilat rəhbəri, layihə koordinatoru, layihə direktoru, bir neçə vəzifələrdə çalışmışam qeyri-hökumət təşkilatlarında. Son iş fəaliyyətim isə Gürcüstan Azərbaycanlıların İnteqrasiya Mərkəzində idi. Burada təşkilatın idarə heyətinin sədri və layihə üzrə koordinator vəzifəsində idim son bir il ərzində. O ki, qaldı partiyamıza. Partiyamız 2019-cu ilin dekabr ayında təsis olundu və təsis olunduğu ilk gündən də partiyanın açıqlaması var idi, mövqeyi var idi. Mövqeyimiz o idi ki, biz partiya olaraq tam müstəqil partiyayıq, heç bir siyasi partiyanın qolu deyilik, sateliti deyilik. Bizim öz məqsədlərimiz var, bizim öz planlarımız var. Biz özümüz ölkəni idarə etmək qadirindəyik və bizim kifayət qədər insan resurslarımız var bunun üçün. Partiyanın avqust ayının 12-sində majoritar namizədlərin təqdimatında da gördünüz və tamaşaçılarımız da gördü bunu ki, bizim partiyanın namizədləri tam dövləti idarə eləməyə, parlamentdə təmsil olunmağa layiqli insanlardır. Hətta ən kritikanı sevən ekspertlər də belə, məsəl üçün Qiya Xuxaşvilini deyə bilərəm misal olaraq, onun açıqlaması var idi ki, mən Lelo partiyasının namizətlərini analiz elədim və iki gündür mən bu namizətlər haqqında hər hansısa bir mənfi bir nəsə tapa bilmirəm ki, onlar haqqında deyim və alqışa layiq namizətlər var. Mənim özümün partiyaya qoşulmağım isə aprel-may aylarına təsadüf eləyir. Partiyadan təklif gəldi ilk öncə. Tanışlığımız oldu, bərabər görüşdük, müzakirələr apardıq. Mən öz fikirlərimi dedim regionla bağlı, milli azılıqlarla bağlı. Partiyanın milli azılıqlara olan münasibətini gördükdən sonra mən partiyaya qəbul olma, partiyanın üzvü olmağa və rayon şöbəsinin ofisinin rəhbəri olmağa razılıq verdim və gedən proseslərdən sonra partiyanın siyasi bürosu belə qərara gəldi ki, mən Marniyoli Qardaban majoritar dairəsindən majoritar namizəd olum. Bu qədər. Aydındır. Partiyanın ümumiyyətlə ümumi maraqları bizim üçün çox maraqlıdır. Hal-hazırda partiya qarşısına hansı məqsədləri qoyub? Partiyamızın məqsədi maksimum dərəcədə parlamentdə təmsil olunmaq və dövlətin idarəçiliyində iştirak eləmək. Bildiyiniz kimi artıq bizim seçki sistemimiz proporsionala daha yaxındır. Bu isə o deməkdir ki, daha çox partiya parlamentdə təmsil olacaq və
tək bir partiya dövlətin idarəçiliyində iştirak eləyə bilməyəcək. Yəni tək bir partiya hökumətin tərkibini elan edib, tərkibini təsdiqləyə bilməyəcək. Bunun üçün koalisiya yaranmalıdır. Və bizim də məqsədimiz odur ki, biz dövlətin idarəçiliyində əsas partiyalardan biri olmalıyıq və bunun üçün bizim reytinglərimiz, partiyanın ümumi Gürcüstan üzrə olan reytingləri bunun bariz nümunəsi. Baxmayaraq ki, biz 7 aydır, yəni dekabr ayında yarandıq və bunun mart, aprel, may aylarında virus karantin dövrlərinə düşdü və partiya demək olar ki, fəaliyyət göstərmədi. Qısa müddət ərzində partiyanın tanınmağı ümumi Gürcüstan üzrə 93% təşkil edir və müəyyən sorğular da, müəyyən sosial araşdırmalar da onu göstərir ki, bizim parlamentdə təmsil olunacaq əsas güclərdən biri məsələ Lelo partiyası olacaqdır. Bizim özümüzün iqtisadi platformamız var. Biz buna platforma demirik. Biz vədlər vermirik insanlara. Biz insanlara veririk konkret planlar ki, biz bu müəyyən dəyişiklikləri, bu platformamızda göstərdiyimiz nələr isə də şeylər, bunları biz necə həyata keçirəcəyik. Sentyabr ayının 5-i bizim partiyanın iqtisadi platformasının təqdimatı olacaq və bu təqdimatda partiyanın liderləri, partiyanın majoritar namizədlərindən bərabər ekspertlər də iştirak edəcək və biz ekspertlər dairəsində biz öz iqtisadi platformamızı təqdim edəcək. Biz sadəcə vəd vermirik, biz demirik ki, yalnız rəqəmlərlə danışmırıq ki, misal üçün deyirəm də, biz 200 min iş yeri açacaq Gürcüstanda, biz onu sadəcə olaraq insanlara xoş gəlsin üçün demirik. Biz bu 200 min iş yerini necə açacaq, hansı resurslarla, investisiyaları necə cəlb edəcək, müəyyən iqtisadiyyatın müəyyən hissələrini, müəyyən yerlərini necə inkişaf elətirəcək, bu haqda ətraflı məlumat verəcək və təqdimatımız olacaqdır. Aydındır. Keçək artıq özümüzə, regionumuza, Marniyoli rayonuna və artıq bildiyim qədəri ilə Marniyolidən başlayıbsınız vətəndaşlarla görüşlərə. Xeyr, Qardabanidə də olubdur mənim vətəndaşlarla görüşü. İlk görüşümüz oldu bizim dəstəkçilərimizlə Qardabani ofisimizdə. İkinci görüşümüz oldu Qara Təhlə kəndində, Qardabani rayonunun. Və biz planlı şəkildə qrafikimizi belə qurmuşuq ki, həftənin bir hissəsini keçiririk Marneulidə, digər hissəsini keçiririk Qardabanidə. Yəni, paralel olaraq, tam olaraq bölmüşük öz günlərimizi. Ümumiyyətlə, bax, getdiyiniz kəndlərdə, rayonlarda, görüşlər zamanı vətəndaşların bugün durumunu necə izah edə bilərsiniz, onları necə görürsünüz və regionlarda, kəndlərdə ən çox hansı problemlər mövcuddur? Baxmayaraq ki, siyasi partiyada, partiyamızda yenidir, mənim özüm də siyasi partiyada yeniyəm, ancaq fəaliyyətim dövründə əsasən təhsil, gənclər, insan haqları bu sahələrdə olubdur. Digər sosial və iqtisadi problemləri araşdırmağa bir o qədər də vaxtım olmayıbdır. Ancaq partiyaya gəldikdən sonra mən başladım bütün bu problemləri araşdırmağa ki, bizim regiondakı problemlər nədir, kəndlərimizdə olan problem nədir, Marneuli və Qardabanidə olan insanların, vətəndaşlarımızın problemləri nədir. Çox təəssüf hissi ilə deməliyəm ki, heç bir sahə tapmadım. Ağır iqtisadi, istər kənd təsərrüfatı, istər digər mədəniyyət, digər sahə, heç bir sahə tapmadım ki, orada bizim problemlərimiz olmasın. Elə də kəndlərdə, seçicilərlə görüşlərimizdə bunu hiss edirik, bunu görürük. Ağır sosial vəziyyət, kənd təsərrüfatının pis vəziyyətdə olması, su varma problemləri, işsizlik problemləri, pulun dəyərinin ölməsi ilə gələn iqtisadi problemlər, insanların vəziyyətinin ağırlaşır. Bunun hamısını biz görürük və insanlarda artıq hakimiyyətə qarşı, hakim partiyaya qarşı aqressiya var və insanlar dəyişikliyi istəyirlər və buna tam qərarlıdırlar. Və bu görüşlərdən, insanlarla görüşlər mənə çox ümid verir ki, biz ölkə olaraq, region olaraq inkişaf edə biləcəyik. Çünki insanlar dəyişikliyə artıq qərar veriblər. Ümumiyyətlə, vətəndaşlarımız bugün niyə sizə səs verməlidirlər? Bir, siyasi keçmişim təmizdir. İndiyənə qədər heç bir intriqalarda, heç bir siyasi oyunlarda adım hallanmayıbdır. Və fəaliyyətim dövründə həmişə şəffaflığa və düzgünlüyə önəm vermişəm və bu mənim həyat prinsipimdir.
heç bir zaman öz şəxsi mənafeyimi güdməmişəm. Eləcə də partiya. Bizim partiyamız siyasi keçmişi təmiz olan partiya. Bəhlə misal olaraq da gətirdim ki, bizim partiyanın liderlərini, istər namizədlərini müzakirə eləyəndə ən kritikanı sevən ekspertlər də belə bizim partiyanın namizədlərini və liderlərini tənqid edə bilmirlər. Çünki bizim insanlarımızda minus tapa bilmirlər. Bizim komanda tam olaraq professionallardan qurulmuş bir komandadır. Və bizim komandanın hər bir üzvü, hərəsi öz sahəsi üzrə müəyyən bir zirvəni qət eləmiş insanlardır, uğur qazanmış insanlardır. Bizdə var iqtisadiyyatçılarımız var, var mədəniyyət sahəsinin işçiləri var, var hüquqşünaslarımız var. Hər biri yüksək ali təhsilli, Avropanın və Amerikanın nüfuzlu universitetlərini bitirmiş insanlardır. Öz sahələri üzrə uğurlar qazanmış insanlardır. İstər bizim partiyanın lideri Mamuqa Xazaradze, Badir Caparidze olsun, istər Tatou Supaşvili olsun, istər Qaxo Qocoridze olsun, istər məsələn gənclərin misal olaraq, Qaxa Qocoridze'nin özü də gəncdir, Ali İrakli Qupradze bizim Batum idarəsindən majoritar namizədir, Grigol Gegeliya Rustav idarəsindən, Marneulidən mən və ümumiyyətcə partiyanın namizədlərinin 80% gəncdir və bu gənclərin hamısı qısa bir müddət ərzində öz sahələri üzrə uğur qazanmış insanlardır və konkret planlarla gəlirik, konkret planımızı göstəririk. Biz vəd yox, biz sizə planımızı təqdim edirik. Biz nəyi necə edəcəyimizi bilirik və bu planlarımızı, bu platformamızı necə həyata keçirəcəyimizi bilirik. Bunun üçün də inanıram ki, bizim insanlarımız analiz edəcəklər, bizi və rəqiblərimizi müqayisə edib və düzgün qərar verəcəklər. Ümumiyyətlə, kəndlərdə vətəndaşlarla görüş zamanı vətəndaşlara nələri vəd edirsiniz? Bayaq da qeyd etdiyim kimi, biz vəd vermirik, biz planımızı təqdim edirik, nəyi necə dəyişəcəyik. Bizim regionumuz bildiyiniz kimi kənd təsərrüfatı regionudur. Əsasən kənd təsərrüfatı regionunun kənd təsərrüfatı məhsullarının istehsalı ilə məşğuldur. Şəxsən mənim özümün bizim planımıza, platformamıza daxil etdiyim bir məsələ var. Bu, kənd təsərrüfatının inkişafından bağlı. Sırf bizim regionun spesifikasından irəli gələrik. Bu, yalnız kənd təsərrüfatına aid olmayacaq düzdür. İqtisadiyyatın bütün sahələrini əhatə edəcək bu proqram. Gürcüstanda istehsal et belə bir proqram var Gürcüstanda. Biz bu proqramın dəyişikliyi haqqında düşünürük ki, bu proqramı dəyişmə və necə effektiv edə bilərik bu proqramı. Bunun üçün biz kənd təsərrüfatı məhsulları necə yetişdiririk? Biz primitiv üsullarla yetişdiririk. 200 il əvvəllər necə biz meyvə tərəvəzləri necə yetişdiririksə də bu gün də eyni üsullarla yetişdiririk və bu müasir iqtisadiyyatda, müasir dövrdə rəqabətə davamlı deyil. Və kəndçilərimiz, bizim insanlarımız öz məhsullarını realizasiya edə bilir. Məhsul tez xarab olur, yetişmə dövrü başqadır, məhsulun keyfiyyəti ölür. Yəni, bu kimi şeyləri dəyişmək var. Bunun üçün də, bugün suvarma... Məsələn, suvarma problemi var əsasən, onu da misal olaraq gətirəcəm. Və əsas məsələ nədən ibarətdir? Bizim kəndçimiz, fermerimiz necə işləyir? Bizim insanımız ilk əvvəl bunun toxumunu səpir, sonra iştilini becərir, sonra məhsulunu yetişdirir, sonra bu məhsulunu bazara çıxardır, satır. Yəni, bütün bu prosesləri bir insan, bir ailə həyata keçirir. Ancaq bu belə olmamalıdır. Bildiyiniz kimi, satışın özünün spesifikası var. Mənim özüm satışlar üzrə fəaliyyət göstərmişəm. Gürcüstanın ən böyük tip korporasiyası olan EVEX korporasiyasının ambulator və farmasiya satışları üzrə koordinator işləmişəm və mən bilirəm ki, satışın özünün spesifikası var və satışı necə həyata keçirməlidir, onu insanlar öyrənməlidir və bilməlidir. Ancaq bunu öyrətməkdən ötəri insanlara müəyyən dövr lazımdır, müəyyən müddət lazımdır. Bu da tez bir zamanda həll olunacaq bir iş deyil. Ancaq kiçik bir korporativlər yaransa, məsəl üçün kəndçi məhsulunu istehsal edir, bir dənə kənd götürək də, 2-3 kənddir, məsəl üçün götürək Qırxılı, Qırxılı kəndidir, Qullar kəndidir, Daştapa kəndidir, bu kəndlər bir-birinə yaxındır. Bu kənddə bir dənə korporativ yaranır, bu korporativdə kənd təsərrüfatı məhsullarının brendləşdirilməsi və yaxud da konservləşdirilməsi həyata keçirilir. Kəndçi artıq bilir ki, bu məhsulunu, tərəvəzini yetişdirəndə, xiyarını, pomidorunu yetişdirəndə onun satışı haqqında düşünmür. Bilir ki, bunun yetişdirdiyi məhsul bu qiymətdə satılacaq. Bu korporativ bu məhsulları kəndçidən alır və başlayır bunu brendləşdirməyə.
Britləşdirir və Gürcüstanın bazarına çıxardır, Avropa bazarına çıxardır, Asiya bazarına çıxardır və başlayır bunu satmağa. Yəni bunun satışını həyata keçirir, Britləşdirir və satışını həyata keçirir. Və bu da inkişafı, yəni kəndçidə motivasiya yaradır ki, mən məhsulumu becərdim, mən məhsulumu sata biləcəm. Bu var. O ki, qaldı suvarma probleminin. Məsəl üçün, iyul ayında Təzəkənd kəndində aksiya oldu. Mənim özüm də o aksiyada iştirak elədim. Melorasiya xidmətinin rəhbəri gəldi kəndçilərlə, aksiya iştirakçılarla görüşməyə və belə bir fikir irəli sürdü ki, mənim su ambarımda su var, ancaq mən bu suyu sizə verə bilmirəm. Çünki qorxuram ki, avqust quraqlıq keçər və onda heç su verə bilmərəm. Yəni, insan işi bilmir, sistemi bilmir. Əgər mənim məhsulum iyul ayında susuzluqdan məhv olacaqsa da, avqustanda o su mənim nəyimə lazımdır. Və bəlli məsələdir ki, müəyyən insanlar var, dövlət məmurları olsun, istər deputatlar olsun, istər kənd deputatlar olsun, istər meyriyədə işləyən insanlar olsun, istər o kəndin torpaqlarını əldə saxlayan 100 hektarlarla torpaq olan insanlar olsun. Aydın məsələdir ki, bu suyu onlar üçün saxlayır ki, avqust ayında onlar öz otaracaqlarını sulasınlar, öz yoncalarını sulasınlar, suyu onlar üçün saxlayır. Bu birinci tərəfi. İkinci tərəfi də deyir ki, bizim ambar kiçikdir, kifayət qədər su yoxdur. Əgər sənin ambarında problem varsa da, sən bu ambarın genişləndirilməsi haqqında düşünməlisən, bu ambarı necə genişləndirə bilərik? Məsələn, biz ev tikəndə necə edirik? Birinci himini tökürük, sonra divarlarını qaldırırız, sonra bunun damını qoyuruq. Ancaq bunlar eləmir, bunlar birbaşa gəlirlər, evin damını qoyurlar. Damı da nədir? Su kanallarının təmizlənməsi. Yaz aylarında gəlirlər, su kanallarını təmizləyirlər ki, yəni gözlə görünən olsun. Bu seçicilərin, kəndçilər görsünlər ki, bunlar nəsə iş görürlər. Ancaq bu hardasa da bu ambarın genişləndirmə prosesi keçsə, bunu kəndçi görməyəcək və bunlara dividend qazandırmayacaq bu insanlara. Və bunlar başlayırlar damı tikməyə. Gəlirlər bu su kanallarını təmizləməyə. Su kanalı o qədər təmiz olsun ki, orada su gəlməyəndən sonra o su kanalı kəndçinin nəyinə lazımdır? Yəni, bunların işə yanaşmaları budur. Bu formatda yanaşırlar. Aydındır. Digər namizədləri də yəqin ki, görürsünüz, eşidirsiniz, vətəndaşlarla görüşürlər. Ümumiyyətlə, kimləri özünüzə rəqabət bilirsiniz? Rəqiblərim haqqında bunu deyə bilərəm ki, mənim əsas rəqibim hakim partiyadır. Biz hakim partiyaya qarşı mübarizə aparırıq və onun namizədinə qarşı mübarizə aparırıq. Müxalifətdən olan rəqiblərim haqqında heç nə demək istəmirəm. Çünki bizim də elə onların necə ki mənim mövqeyim elədir, onların da mövqeyi bu olmalıdır ki, bizim əsas rəqibimiz hakim partiyadır, biz onunla mübarizə aparmalıyıq. O ki, qaldı hakim partiyanın namizədinə, biz hakim partiyanın namizədini görmüşük. Artıq neçə illərdir ki, dövlət məmurudur, müəyyən vəzifələrdə çalışıbdır və bunun bu insanın işini necə gördüyünü görmüşük. İstər Vətəndaş Bərabərliyi Nazirliyi olsun, istər qubernatorun mavini olsun. Biz hamımız çox gözəl xatırlayırıq ki, Zaur Darğalı qubernatorun mavini olan dövrdə Kvemukartli quberniyası Kvemukartlinin tanıtım video çarxını hazırladı və o tanıtım video çarxında bizim azərbaycanlıların, Kvemukartlinin əhalisinin yarısını təşkil edən azərbaycanlıların nə mədəniyyəti var idi, nə iqtisadiyyatı var idi, nə dini var idi, nə xalçası var idi, nə mətbəxi, heç bir şeyi təqdim olunmamışdı. Və bu ictimaiyyətçilər tərəfindən haqlı protestə səbəb oldu və biz protestimizi bildirdik. O dövrdə Zaur Darğallıya zəngdə olundu ki, bu problemlə bağlımız və bildirdi ki, mən hazır-hazırda Batumidə istirahətdəyəm. İstirahətdən qaydandan sonra bu məsələ ilə mütləq məşğul olacağam. Ondan bu yana artıq 3 il ötür. 2017-ci il idi, səhv eləmirəmsə, bu hadisə baş verəndə. 2017-ci ilin yay ayları idi. Ondan bu yana 3 il ötür. O video yenə də istər quberniyanın saytı olsun, istər digər sosial platformalar olsun, necə var eləcə də durur və ikinci video çarx, harada ki biz təmsil oluruq, biz görünürük, o video çarx yoxdur. Keçən ilki seçkilərdə biz gördük də, o hər şey aydındır da, necə seçildi, pullarla seçkilər alındı, insanlar puluna satın aldılar, orada qartop soğan payladılar, günə baxan yağı payladılar, bunların hamısı bəllidir, ancaq insanların müəyyən kütləsində bu insana ümid var idi. Ümid nə idi? Ümid o idi ki, bu gəncdir, perspektivlidir və müəyyən işlər, müəyyən pozitiv yeniliklər edəcək bizim region üçün. Ancaq biz gördük ki, bu şəxs yalnız şəxsi mənafeyi üçün çalışdı. Bu bir il ərzində Marneoli meriyasında heç bir iş görür. Yəni, ümumiyyətcə bir dənə layihə yoxdur ki, bu insan desin ki, bu layihəyi mən həyata keçirmişəm. Ya təsdiqlənmiş, artıq prosesdə olan layihələr həyata keçirdi və yaxud da ki, artıq planlanmış layihələr həyata keçirdi. Yəni, öz ideyası olaraq heç bir layihəyi həyata keçirmədi. Və bu bizim indiyənə qədər olan
suskun, ağzını açıp danışmayan, yalnız sesiyadan sesiyaya gidip kırmızı ve yaşıl konupkaları tanıyan deputatlarımızdan biri olacaktı. Ve ona göre de bizim insanlarımız bunu görür ve inanırım ki ve ümidim büyüdü ki bu səhv addım atılmayacaktı bizim seçkilər tərəfindən. Necə ki buna inandıq, güvendik 2019-cu ilin seçkilərində yüksək ehtimat göstərildi. Düzdür, orada da oldu, müəyyən saxtak, müəyyən yox, demək olar ki, seçki prosesi saxtakarlıqları da oldu. Qonşu rayonlarından dəstək komandalar gətirildi, karusellər həyata keçirildi, insanlara hədə qorxu gəlildi, pulla alındı seçkilər, kartof soğan paylanıldı. Bu şeylər oldu. Ancaq buna baxmayaraq ki, ehtimat da var idi, ümid də var idi. Və inanıram ki, və ümidim böyükdür ki, və əminəm ki, bizim insanlar ikinci səhv addımı atmayacaqdır və bu insana ehtimat göstərməyəcəkdir. Aydındır. Biz sizə təşəkkür edirik studiyamıza gəlib qonaq olduğunuz üçün bu işinizin bir yoğun devrində deyək. Sonda istəyərdim öz seçicilərinizə öz sözlərinizi deyəsiniz. Sizə öz təşəkkürümü bildirirəm dəvətiniz üçün. Seçkilərimizə onu demək istəyirəm ki, biz yeni bir komandayıq, yeni gücük, yeni güclə, yeni energiya ilə gəlirik və gəldiyimiz komanda tam perspektivli bir komandadır və öz gücünə güvənən komandadır. Öz sahələrində uğur qazanmış insanlardır və bugün gəlirik ki, insanlarımız üçün, dövlətimiz üçün dəyişikliklər həyata keçirək. Və ümidimiz böyükdür ki, və inanırıq ki, siz bu yolda bizləri dəstəkləyəcəksiniz və Lelo Partiyasına yüksək ehtimat göstərəcəksiniz. Bir daha çox sağ olun. Siz sağ olun, əziz tamaşaçılarımız. Bugünlük verilişimiz burada yekunlaşır. Növbəti həftə, yəni hər həftənin bazar günü yenidən sizlərlə görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın.